Necəsən, Qulubaş? Qoqo, nətarsan? Sən barəkətli ləqsusuna eləsək. Cülay, birinci növrədən hoş gəlmişsən. Çox sağ ol. Reaktiv ailəsinə. Çox sağ ol. Sən öz haqqında biraz izləyicilərimizə, bizim olmalı izləyicilərimizə sözünü istəmdən. Harada okursan, neçə yaşın var, nə işləmək? Adım Günay, soyadım Nüsrətli. 20 yaşım var, İqtisad Üniversitetinin 3-cü kurs tələbəsi. Məndə indi çox möhtəşəm bir videomuz var. Nə haqqında? Sizin videoya baxanda, baxasan nə haqqında? Həmən tapmalıyım, hər şeyi bizdən gözləyirsiniz. Əstər soxuq quranamız. Uşaqlar, xayiş edirəm, biraz like çəkdəsin, kontener olar bura, xayiş edirəm, çox vəziyyətlisi quranamız. Onda atatını qoşdular, var peyc. Hər şey inanmıyor, hər şey inanmıyor, yenə də lazımdır, pul lazımdır, hər şey pul lazımdır. Hiss edəndiniz ki, yox, bir həyatda boşluq var. Var, bir ay, bir ay. Sarxat, sarxat var yəni. Həftədə 2 dəfə çəkilişə gəlib gedirdi, bir aydır ki, o yoxdur da. Allah, mən bütün gün bekarsızlıqdan ölürdüm, bütün günü kənd kafesində oturmaqdan damla vurmaqdan. Deyiz bir şey. Damlar kafesi. Məndə indi çox möhtəşəm bir videonuz var. Nə haqqında? Sizin videoya baxanda, baxasan nə haqqında? Həmən tapmalıyım, hər şeyi də bizdən gözləyirsiniz. Amə, birincin onda qoyum. Today. We're extending that vision with significant advances across three entirely new products. iPhone XS, iPhone XS Max. O zarafat deyil, bir dənə zarafat var, e? Yox, iPhone size pul verir, bunu reklam eləməyəcək. Super Retina display with OLED delivers vivid brightness. Yaxşı telefondur, amma iPhone XS'ın eyni deyə demək olar. High dynamic range content. XS Max. Dedilər çox böyük çıxartdıq, biraz da belə innovation eləyək, Max çıxardaq. Qardaşlar, deyəkən sizdən telefonu dək salıb. O, niyə hər dəfə video təsadüf verdi bu zəyində, sən o? Eyləndi, deyəkən sizdən. ...ly machined to create structural bands in three finishes. Həmçəm, sən nə istəmişəm sən? Bu telefon burada göstərilər reklamda çəkişi zadı var ha. Murta imini həmin yerə gedəsən, imini həmin çəkişi seçəsən ki, eyniliyi yoxsa yoxda bu sözləyəsən. Sən XS nədir hə, mən gətirim, nəyisə. Samsung'un Face ID enabled by the Face ID. Ha, yeni çıxıb ona görə. Eşitmişik görməsək. Amma bir şey deyim ki, Face ID həqiqətən ən yaxşı iPhone-da. Reinvents the way to secure. Amma belə möhtəşəm görünür, bəli. Zəngin görünür. Markanın köpəyiyiz. Xüsusi tərcümə eləyirdiniz. Alt yazı nə yazsınız? Yəni, insanın diqqətini cəlb eləyir də. Öz əksini tapırmızın deyə bilmərəm, çünki istifadə eləməmişəm. Öz 2 nömrədə, bu ay şeydir. Snapdragon 845-dən də daha güclü bir proses. A12 Bionic. A12 Bionic. Qardaş, iPhone nə qədər tərifləsələr, mənə üçün iPhone. iPhone is again telephone taking us to a new era. Özür reklam edin ya burada bakarsan. We're even more capable. Kamera Sony. Combined with lenses. Notebook Asus. Telefon Samsung. Sadel Casio. Smart HDR. Maşın da var. Creating images like never before. Portrait mode on both the back camera and front true depth camera now features more newer. O, bunlar da azaldı portrait mode. Olur. Depth of field. Çox zor. Çox səbəb şeydir. Qiymətini deyəcək sonra. And extended dynamic range now records in stereo and your content plays back in widened stereo sound. Mən vadım iPhone-u sırf görünüşünə görə heç nəyə istifadə edəmir. Şəkil çəkməyindən belə istifadə edəmir. Yəni iPhone-u. Apple bir neçə gün əvvəl yeni 3 modeli tanıtdı. iPhone 10S, 10S Max və 10R. R, R, hə. Burada yox idi. Modeli yox, burada yox idi. Bu modellər haqqında düşün. Yəni reklam olaraq yaxşıdır. Belə baxırsan, insan diqqətini çəkir. Ayrıca brand bir, necə deyim, telefondur, hamı da var da, onun diqqətini çəkir. Amma belə heç istifadə eləməmişəm. Pulumuz olsa da alsaq. Qoyun, heç olmasa bir il işlədək də bunu. Rose bir ildən bir. Bilirəm, yəni hələ mən almışam, bir ildə istifadə edə bilməmişəm bunu. Harada səsini çıxardım. Ondan görə 2 ildən bir çıxan. Başqa olmasın, 5 ildən bir çıxan bunu. Heç nə, iPhone XS qəşəng telefondur. X-ni demək olar ki, yenidir bilmiyorum. Çox az fərqi var.
prosesorun uzatda da. Ya şey de öyle de bu bir sen ne diyeyim mesela şunun az fark var. Görünüşe zaten çok da fark yoktu. Yok yani daxilinde var o heç. Daxilinde var da yani daxilinde mesela şunun şeydi. Bu mesela prosesordu, kameranın da bir şey de çekişte bu megapiksel zaten demiyor. Yok diyaframı azaldı var. Onlar var. Bence daha şeydi böyle necə deyim sərfəti bir işletmeyi de prosto kıymet bir şey diyor. Telefon. Telefon gətirib qoyasınız da, düzdür, biraz da maliyyə cəhətdən, yəni pişirik burada da, hər şey yenidir. Telefon prosesi gətirib qabamı, qədər qutlayayım, ondan sonra səhəyim ki, belə səhəyə işini deyilməyəm. Fadi, çıxacaq da ala burada səhəsin iPhone 10. Telefon çox çox deyilməyəm, hələ ki. Ha, mən çox işlədim, yəni telefon əlindən düşmüyüm, amma yəni çox çox. Sən özün arkadaşlısın, hə? Bəli, 8 plus. Dizaynı yani çıxıncı çox adamın xoşuna gəlməsə də mənim xoşuma gəlməsi. Mənim ayağım Allah. Nəcə yaxşı dizayn verdi elə bir telefona. Son vaxtlarda çox telefon ondan istifadə elədi. Asusdur, nə bilim Huawei-dir, sonra OnePlus 6-dır. Zaten hamısı ondan istifadə edir. iPhone X çox qəşəngdir. Özdə iPhone-dan çox belə məsələn çəkiş üstünüz da belə istifadə edir. Kamera əvəzi çəkiş üstünüz. Hə, şey edirlər. Dəhşət edirlər. Mən girirəm YouTube-da zə hansısa video baxıram. How to videolarını. How to videolarını. Qaqaş nəm burdan kameranı çəkir, amma kamerada əks verir axı görürəm iPhone X-dir. Ümumiyyətlə iPhone qəşəng çəkir, yəni. Səncə, yəni öz əksini tapır deyirəm. Yəni Samsung modellərinə baxanda daha necə deyim, qəşəng çəkirdi, şəkillər daha parlaq alınır. Apple yeni iPhone modelləri ilə birlikdə çox şey tanıtdı. Bunlardan biri də yeni A12 bionic prosesordur. Bu prosesor hazırda dünyanın ən güclü mobil prosesoru oldu. Ən diqqət çəkici tərəfi isə süni intellektual oldu. İndi sizə süni intellektual və virtual reallıqdan istifadə edilərək yaradılmış bir oyunun demosunu göstərəcəm. Ooo, nə qəşəng. Galaga AR. Ay, bu şey deyil, Atari. Buna var ya, böyle. Atari, dala. Bildim ya. Məzələn sənə. Son üstündə oynayırlar. Heç nə yoxdur, telefonla oynayırlar. Yenə də telefon kamerasının numarada belə ki. Mən şey edə bildim, Xperia'da var idi belə ki. Özü oyun var idi hətta belə ki. Döşəm deyə Allah haqqı. Belə oyun oynamaq olar hə. With the additional GPU core, we are able to render scenes like the stun effect. This is something we haven't done before. Mahtama zəng edirəm. iPhone X almaq. Mən də iPhone. Sənin var da Play Store-da bir oyun var ki, əməl başda özün baxırsan, prosto şeydir, strategiya oyundur belə, prosto sən üstdən baxırsan strategiya oyundur. Şeyləri deyirsən, prosto qoyursan stonusuna, stonusunda olur, dax sən mənə zaten sifat verəcək. Var da bu nədir ki, təzə bir şeydir. Heç vaxt belə telefonumda oyun olmuyor, qəti oynayan deyiləm, amma bu çox maraqlı gəl. Bu cür oynamaq, hə, bu cür oynamaq maraqlı olar. O, bir ara bir dənə oyun var idi, sam düşürdü, Pokemon, hə, onun kimi. Ancaq telefona baxıb, nəsə, ayağını sürücüdü, taş üstə keçəcək. Yaxşı bir şey deyil bu. Onsuz da uşaqları oyunlardan şey eləyə bilmirlər, çəkə bilmirlər. Bir dəfə evdə hamı belə-belə olur. Vur, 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 stans üstündədir. Sizcə telefonlarımıza yavaş-yavaş daxil olan süni intellektual günləri həyatınıza necə təsir edir? Mənfi məncə. Yəni bu qədər, məsələn, oyundur da, bunun bu cür oynanması, hamı belə diqqətini çəkmək məncə lazım deyil. Nə də olmasa yəni, insana nə qatır, çox maraqlı. Vaxt itkisidir məncə, vaxt itkisidir. Həbim lazım olan şeylərdən daha çox bilə uzaqlaşıb, onlara da olub qaçmaq. Necə də gic-gicdən, amma çöldə barda oynayacaqım mən deyil, necə təbii deyil. Ya belə görəcək, deyil, belə deyim ki, məsələn, mən anlayışım yoxdur, çöldə gedirəm, görürəm ki, üç dənə gic, oşum oturur da sonu bölümdə, əllərini telefonu taq qatar, nəsə belə bir oşum gic-gicdən, dərli edirəm sonuçta, bir şey. Yəni, sizcə çox dənə oyunda deyil. Çox şey də var, onu bilirəm. Amma məsələn, indi izlədiyimiz oyun idi. Oyun üzərindən telefonu tanıdırdılar. Bu diqqət çəkici bir şey idi. Lazım olar da. O, əvvəl bir şey çıxartmışdılar, elə bir şey. iPhone-da gəlmişdi, məsələn, telefonu tutursan. O, oyunlar var idi, evinə çək. Evi Storm üstündə zaten çək edə bilirim. Nə bilim, eğer xəttkeşlə zanla ölçə bilir. Sonra oyunlar... Otağı şey zanla... Air Games var idi, Air. Arı Games yazmır iPhone-da. Görmə. Hə, sən iPhone işlətsən. Yox, o da işlətsən. Biz Android-ci. Biz Android-ci kasıblar. Air Games-də belə bir şey var əslində. Yəni, iPhone-da çıxmışdı əvvədən. Bu da prosto. Təkmilləşdiriblər də yəni. Hə də, hə. Bu oyunun işimizi asanlaşdırdı. Sırf bu oyunu demirəm, amma nə bilmir. Məsələn, buradan əmr edirəsə, sonra telefon gəlsən ki, kanserlərin
Ağlıyım ya. Yəni o qədər pul verirsənsə, mən əvəzindən də bəzi işləri görməlidir, nə yalan deyim. İndi mən buna bu qədər pul vermişəm, neyini şəkil çəkir, danışıram, o bir telefonla bana elir də, yəni o şəkil çəkir. Rahatlaşdıracaqdır təbii ki. İndi texnologiyanın inkişafı həmişə bizim işimizi rahatlar. Məsələn, illər əvvəl tutaq ki, yəni illər əvvələ getsək, illər əvvəl danışacaq ya bu. Çox yox. Hə. Gedən məsələn 3 il əvvələ gedək tutaq ki. İndi iPhone-da çəkdiyin şəkilləri portret modunda zətdə çəkirsən. Onları çəkmək üçün kameradan istifadə olunurdu. İndi amma onu telefondan çəkə bilirsən. Yəni tək iPhone-da deyil, çox telefonda çıxdı. Onun zibilini çıxartdılar. Yeni iPhone modellərinin Amerika satış qiyməti iPhone 10S üçün 1000 dollar, iPhone 10S Max üçün isə 1100 dollar olaraq açıqlanıb. Sən deyirəm, bu qiymətə dəyər. Şey deyim də, yəni illərdir mən iPhone-a dair şeylər çox bilmirəm. Yəni çox başım çıxır iPhone-dan dəhşət. XR, XR. iPhone 5C görmüşdünüz də, məsələn, rəngidir. XR da onun fasonu çıxdı. Mən gözlərim o XC olacaq. Əslində, bir çox insanlar da 9-u gözləyirdi. Əslində, bilirdim çıxan deyil. Cəmin mədəmiş çıxan. Yəni, belə şey deyim, 1000 dollar, 1100 dollar verməyə dəyər deyirsənsə, məncə dəyər. Belə deyək, əgər pulun varsa, bilirsən ki, məsələn, pul qazanacaqsan, ya yoxsa durub gedib nəyəsə satıb o telefonu almaq, nəyəsə baxasını telefonu almaq, yox, o mənə gəlir mənasıdır. Amma bilirsən ki, sən ayda məsələn 600 manat, 700 manat gəlirin var, işin var da normal daim. Ya o pulu verə biləcəksənsə, gedib niyə xoşdağın telefon ola bilərsən, istədiyin kimi. Pulun olsa verərsən. Pulun olsa, hə, verərsən. Amma durub nəyəsə satıb məndən, o qonşunun dərinə gedib telefon almaq mənası yox. Yəni, çox belə yüksək bir qazancın varsa və telefonu bəyəndinsə, ola bilərsən. Amma düzünü deyim, belə, yəni, belə əlimə düşəndə baxmışam, mənə çətin gəlir. Məsələn, telefonumu yeniləyəndə iPhone ala bilərdim, amma almadım Samsung qaldı. Daha belə qarışıq gəlir mənə, bilmirəm. Bir dənə, məsəl üçün, əməliyyat sisteminə fikir versək, tək Samsung olmasın, başqa model telefonlarda ancaq Android əməliyyat sistemi olur. Amma Apple bir dənədir. Patent özündə də. Operation system. iPhone-da da, o tək, bir şeylə, yəni çox şey. İstirah edir, amma məncə dəyər məsələn onun cəyinə. Dəyər, almamışam amma elə görünüşü olsun, əldə o görünüşünə belə dəyər yəni. Məsələn, iPhone 8 Plus işləmirsən, yəni ki, 1800 dollar. Məsələn, o pula həqiqətən dəyir, insan işləmirsən. Ya, adi telefonda nə ilə fərqlənir? Arxa kamerası ilə. Çünki 8 Plus-da ön kameraya portret qoymayıblar. Yox, yəni XS Max biz böyük telefon, özüm mən böyük telefon xoşlayıram da, yəni bu telefon 5.8 inçdir də. O 6.5 inçdir. 6.5 inç məsələn istəyirəm mən. Böyük nə qədər böyük, o qədər rahatdır. Yəni televizor boydasa da rahatdır, deyəcək istəyirəm. Mənə yəni rahatdır böyük telefon, ona görə istəyirəm. Hə, hər hava rahatdır. Bax sən mən. Bu boyda 5.5 inçli telefonu cibləş olanda deyirsən, daha keçmir. X-i almağa dəyər. Sosial şəbəkələrdə yeni iPhone modellərinin adları da xeyli müzakirəsi oldu. Adları sən xoşuna gəldi və yaxud da gəlmədisə nə olmasın istəyərdəsən? Xoşuma gəldi deyəndə ki, bax, iPhone 6-dan sonra S buraxmağı şey eləmişdi. Yəni, bir dənə 6 çıxdı, 6S çıxdı. Ondan sonra ancaq 7-8, X, indi bir də XS çıxartdı da. 7-8 demək. Məncə, daha yaxşı çıxarda bilərdilər. Yəni, məcbur deyildi S-lə çıxartmaqla. Səncə nə ola bilər? iPhone Z məsələn. Məsələn, bilirəm ki, mən şəxsən onu bilirəm ki, mən iPhone gələcəkdə XX çıxartacaq. XS çıxartdı da, razı Mən maraqlıdır ki, həmişə bu sayı hara kimi gedəcək də, yəni 11-12 olacaq, belə yəni yaxşı, daha normaldır. Yəni daha fərqli eliklər elə belə də olmalı. Məncə bir səhəcə olacaq, X1 rum rəqəmləri ilə edəcək. X1 qoyacaq, deyəcək 11. Haa, ola bilər. Nə istəyən qoydanı telefonu, cücdə, zaman çıxı telefon çıxardır, və nə istəyən qoysan, nə çək, rəl bilirəmlər. Adam o boyunda 9 dənəcə öyrəşirlər rəqəmə, iPhone 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 rəqəmə öyrəşirlər, o başqa olsa, kimisə ola bilər rəqəm görürlər, fərqi nədir, nə istəyən? Sən o bir dəqiqə ora şey, inqilab da yazsa, alacaq zaman, fərqi nədir? Yox, özlər çıxartmadı, çünki 3, 4, 5, 6, 7, 8, 9, XS Max-ı da bayaqları elə videoda da dedim də. Məncə biz çıxartmıyor. Nə qədər hamısının 6 plus var idi, yoxsa 6S plusdan başladı. 6 plusdan gəlir də, yəni mən 6-dan bu yana plusum da bıraxır. Ta keçəni 8 plusa kimi, indi də baxdılar yenə adını dəyişməyə məcbur oldular da, Max elə bilər bu dəfə. Amma mən baxmışdım videoda, çox adam plus çıxacağını gözləyirdi, iPhone XR-ın 9 çıxacağını gözləyirdi, hamını şey elədilər. Sizə son illərdə xeyli müzakirə olunur. Yədə sən də olsun. Salabı tapılmıyor, bir sual edin. Ayfın, salam, salam. Aha. Sizcə iOS yoxsa Android? iOS. Bir şey pisdir ki, iOS-un mahnı proqramı yükləyirəm, dayanır, təzəsini tapa bilmirəm, hamısını pullandır, iPhone almışıq deyə zəngin deyilik. iOS yoxsa Android. Bax, mən sənə bir dənə söz deyim, tanışırsın. Görün, nə vaxtdan Android işlədirəm, mən 2010-da. Mən də açandı iOS işlədirəm.
Androidin rahatlıqları, Android rahat deyil əslində. Bilsən nətər, çox rahatdır. Yəni bilsən nətər, necə deyim? iOS-u işlətmək yaxşı şey insanlar üçün, bəlkə belə bir şey deyim. Yox, yox, üçün daha çətin. Mənə qulaq as. Bilsən nəyə görə deyirəm? Başa salamadım. Samsung və digərlər daha əlverişlidən qiymət cəhətdən. iPhone daha qarışıq gəlir mənə. Məncə, necə deyim, iPhone bu qədər adı belə brend olmasa bu qədər satılmaz. Çünki belə göstəricilər olaraq baxanda, yəni, elə fantastik bir şey yoxdur iPhone-un. Ürək sözlərini, tərcümanlıq eləyəm burada. Yaxşı, pulun da olsa iPhone-u alarsın. Yoxlamaq üçün ala bilirim. Android var, Android. Android bax bizim üçündür. Nəyə görə deyirəm? iPhone bizə aiddir, iPhone iş adamlarıdır. Məsələn. Yox, yox, iPhone-u sən bilirsən nəyə görə? Yəni pre-order eləmişəm. Android. Qardaş, iPhone çıxanda kasıb idim. Pulum yox idi, alamadım iPhone başa düşdü. Məndə həmişə Android olub, qardaş. Biz o şey var belə gündə qulaqlarım. Biz onun tərəfdarıyıq, qardaş. Android. İzləyicilərimizə onu demək istəyirəm ki, çoxdandır yox idi. Həqiqətən yaddan çıxıb. Onu demək istəyirəm ki, geri dönüşümüz çox bomba kimi olacaq. Texniki səbəblərə görə biraz şeyə görə üzr gecikdirdik elədik. Bu minçəyə hərdən çox istəyirəm. Hə. Bir də ki, ücret çəkilişlərimiz davam edəcək. Day, məsələn, gecikmə zad olmayacaq. İnşallah tez-tez videolar paylaşmağı fikirləşirik. Hə, belə. Bu gün bundan sonra bir də video çəkəcəyik. Burası kəsmə. Deyəcəm. Bundan sonra bir də video çəkəcəyik. Bizə bir gün içində iki dəqiqə çəkəcəyik. Çəkdikdən sonra çəkəcəyik. Bir də əslində görürəm. İndi bundan sonra bir də video çəkəcəyik. Mən könlümdə şeydir. Mən belə görürsünüz. Belə, izləməli qalsınlar. İzləsinlər, like etsinlər, bəyənsinlər, abunə olsunlar. Bu tərəfə qoya, o tərəfə qoyma. Bax, burada bax, bəyən var. Burada klikləyirsən, bax, belə ting eləyirsən, klikləyirsən. Bölümdə də dən zvanov çəki gəlir. Zıngrov. Zıngrov. Zıngrova basırsan, bir də şeydir, ən əvvəldə dənə abunə olub. Abunə olubsansa, o zıngrovla zaf şeylə həll edəcək.